Kimsəsizlərlə xoş davranmaq, onlara qarşı haqsızlıq etməmək Allaha xoş gedər deyiblər. Çünki hər kəs də öz səlahiyyəti altında olan kimsəsiz üçün Allah qarşısında hesab verməli olacaq. Cəmiyyət inkişaf etsə də, 1000 il əvvəlki ağrılar bu gündə eyni ağrılar kimi yaşanmaqdadır. İnsan üçün dəyişməyən duyğular var. Üstəlik, zamanından, məkanından asılı olmayaraq bu duyğular dəyişmir. Məsələn, gözlədiyinə qovuşan bir insan istər-istəməz sevinir, yaxınını itirən bir insan isə istər-istəməz üzülür. İslam terminologiyasında kimsəsiz adı həddi buluğa çatmadan valideynlərini itirmiş uşağa şamil edilir. Kimsəsizlik mövzusu dünən aktual olduğu kimi bu gündə aktualdır, sabah da öz aktuallığını itirməyəcək. Doğrudur. Dövrümüzdə dövlətlər öz kimsəsizlərini himayə etmək öhdəliyini boyunlarına götürürlər. Ancaq həmişə olduğu kimi yenə də bu məsələ çox həssas və çox məsuliyyətlidir. Axı kim zəmanət verə bilər ki, qayğıya möhtac körpələr haqsızlıq görmürlər. Kimsəsiz bir insana qarşı haqsızlıq şiddətlə yasaqlanmışdır. Həyat 5 hərfdən ibarət olan qan içən bir cəlladdır. İnsan bu cəlladın əmrlərinə boyun əymiş bir günahkar. Yaşamaq gözəldir. İnsan yaşamağın qədrini öləndən sonra bilir. Yarandığı ilk gündən həyatın sınaqlarına atılmış və mübarizə aparmaq üçün gərəkli olan sağlamlığını itirmiş insanlar üçün yaşamağın gözəlliyi cəhənnəmin oda alovu ilə əvəz olunmuşdur. Sağlamlıq imkanları məhdud insanlar. Bəli, nə qədər ağrı-acılı olsa da, nə qədər dözülməz olsa da, zəmanəmizdə bu insanlar bəs qədərdir. Yaşamaq üçün gərəkli mübarizə imkanlarından məhdud olan bu insanlar nə qədər çətin olsa belə yaşamaq ümidini heç zaman itirməmişdir. Əksinə, digər təbəqəli insanlara nümunə məktəbi olmuşdur. Gənc ikən sağlamlıq imkanlarından məhrum olmaq isə daha çətindir. Həyat gəldi gedərdir. Necə ki, bir hekayədə deyildiyi kimi. Həyatını günahla doldurmuş bir adam yağışlı və palçıqlı bir gündə ayağı sürüşür və yerə yıxılır. Yıxılan zaman üstündəki paltarları çirklənməsin deyə əlləri ilə yerdən tutur və ayağa qalxır. Yerdən tutduğu üçün sağ əli daha çox çirklənmişdi. Amma bu bədəvi və mədəniyyəti olmayan biri əlini yumaq yerinə bir yerə silməyi üstün tutur. Siləcək bir yer olmadığından həmin anda yoldan keçən bir uşağın başını oxşayaraq əlini silir və ondan ayrılır. Bu hərəkətdən uşağın xəbəri belə olmur. Adam qısa bir müddət sonra günahlarına tövbə edəcək fürsət belə tapmamış vəfat edir. Getdiyi yer mələklər tərəfindən göstəriləcəyi zaman çox qorxur, çünki həyatı büsbütün günahlarla dolu idi. Cəhənnəmi gözləyərkən həmin anda mələklər ona cənnət bağçalarından bir boğca gətirirlər. Adam çaşıb qalır və bu qədər günahı olduğu bir halda necə olur ki, Allah ona cənnəti bəxş edir? O quluma söyləyin, bir gün əli palçığa bulaşdığında o əlini silmək üçün bir uşağın başını oxşamışdı. Etdiyi hərəkət yanlış olsa belə o uşaq yetim idi. Kimsə ona yaxınlaşıb başını oxşamamışdı. O qulum pis niyyəti olsa da o yetimi o qədər sevindirdi ki, mən də o gözəl yetim qulumun hörmətinə o günahkar qulumu bağışladım. Bəli, buna baxmayaraq, çətin anlarında bu insanların yanında olan, onlar üçün öz dəstəyini əsirgəməyən insanlar da çoxdur. Bugün biz sizi onlardan biri ilə tanış edəcəyik. Sevinç Alizadə. Sevinç, gənc ikən həyatını bu insanlara xidmət göstərməyə həsr edib. Aldığı hər nəfəsin nə qədər dəyərli olduğunu anlayan Sevinç, bu insanlara da göstərdiyi xidmətlərlə yaşamağın nə qədər gözəl olduğunu aşılayır. Gəlin, əvvəlcə onunla yaxından tanış olaq. Sevinç Əlizadə, Azərbaycan Müəllimlər Universiteti, Tarix Fakültəsi. Bildiyiniz kimi, tarix çox zəngin bir elmdir. Hər zaman dahi şəxsiyyətlərin həyatını oxuyur insan. Dahi şəxsiyyətlərin hər bir anı tarixdə qeyd olunur. İdealım deməzdim, belə bir şey qeyd eləyərdim ki, hər zaman tarixin yaxşı yönlərini özümdə məhz tərbiyə kimi götürmüşəm. Və mən hər zaman yaddaşımda xeyir işlərlə yadda qalan olmaq, yəni bir obrazı olub ki, istəmişəm ki, həmişə xeyir işlərdə iştirak edeyim.
Və bu yöndə də işləmək mənim üçün çətin bir, özümə çətin hesab eləmirəm. Qeyd etdiyim kimi, sosial şəbəkələrdə də bunlara, bu kimi işlərə can atıram hər zaman. Onları ətrafımda toplamağa çalışıram. Hər zaman istəyirəm ki, gənclər boş-boşuna danışmayaq, söhbət eləməyək, hansısa bu kimi xeyir işlərdə söhbət eləyək, onları bu kimi işlərdə marifləndirim. Sosial şəbəkələrdə mənə gələn müraciətlər nədənsə qadın olduğumdan da həssasam, bəlkə onun üçün biraz məni daha çox bu işi görməyə stimul verdi. Daha çox bu işi görmək istədim. Yəni, çünki onların da haqqıdır yardım olunmaq, onların da haqqıdır. Çünki biz insanıq, bir-birimizə daima yardım etməliyik. Həqiqətən də çox istərdim ki, sosial şəbəkələrdə olan insanlar boşu-boşuna vaxt keçirməsinlər, qruplar yaratsınlar və bu kimi işlərlə məşğul olsunlar. Həyatımda, ətrafımda şəxsən sağlamlıq, yəni səhətində sağlamlığında problem olan insanlar çoxdur. Ona görə də onlarla, sağlamlıq məhdudiyyəti olan insanlarla da söhbət əsnasında hər zaman görürdüm ki, onların buna ehtiyacı var. Əgər mən bugün bunu etməyi bacarıramsa, niyə də bunu etməyək? Yəni, insan öz-özünə bəzən bu sual verir ki, niyə də bunu etməyəsən? Əgər edə biləcəyin bir iş varsa, onu yaxşı yöndə etmək daha maraqlıdır, daha məqbuldur, yəni daha çox vacibdir. Bildiyiniz kimi, yəni bu xeyriyyəçilik elə bir şeydir ki, yəni bu insanlarda bunu aşılamaq lazımdır. İnsanları, dostları, gəncləri yaşından asılı olmayaraq bunu aşılamaq lazımdır. Bunu dərk elətdirmək lazımdır. Bu da ailədən başlayan bir şeydir ki, yəni ailədə artıq bu tərbiyə olunmalıdır. Cəmiyyətdə bu ruh olmalıdır. Məsələn, çox təəssüflər olsun ki, xeyriyyə işləri ilə məşğul olan dindarlardan mən çox az görürəm ətrafımda. Ancaq bölüblər öz aralarında, yəni müəyyən bir qruplara ayırıblar sanki bunu ki, ancaq dindar dindara yardım eləməlidir, məsələn, həkim həkimə yardım eləməlidir, tələbə tələbə. Yox, mən bu məfhumu qırmaq istəyirəm, bu fikirləri qırmaq istəyirəm ki, xeyr, bu olmamalıdır. Gəlin əl-ələ verək, mənsubiyyətindən, sosial mənsubiyyətindən, dini mənsubiyyətindən asılı olmayaraq insanlar bir-birimizə yardım eləyək. Çox təəssüflər olsun ki, bugün yardımsevər bu təşəbbüs qrupunda, bu heyətdə mən çox az müsəlman qardaşlarımızı görürəm. Çox təəssüflər eləyirəm buna. Çox istərdim ki, yəni bizə qoşulsunlar, bu işdə yardım etsinlər. Yəni dindar olmaq və yaxud da ki, İslamda olmaq tək namaz qılmaqdan ibarət deyil, həm də ki, yəni xeyriyyəçiliklə məşğul olmaq lazımdır. Bu işi o demək deyil ki, gəlsinlər, pul qoysunlar, kiməsə bu işi təşkil eləməyə yardım etsinlər. Sevincin təşkilatçılığı ilə sentyabr ayının 27-sində parkində sağlamlıq imkanları məhdud insanların əl işlərindən ibarət sərgi keçiriləcək. Bizim TV kollektivi adından ona öz minnətdarlığımızı bildirir və bu işlərində ona uğurlar arzulayırıq və sərgi ilə bağlı müsahibəmizi sizlərə təqdim edirik. Salam, xoş gördük, əziz tamaşaçılarımız. Bildiyimiz kimi, sentyabrın 27-si Bakıda, Park İndə sağlamlıq imkanları məhdud olan gənclərin əl işlərindən ibarət sərgi keçiriləcək. Bugünkü müsahibim sərginin təşkilatçısı Sevinç xanım Alizadədir. Xoş gördük, Sevinç xanım. Xoş gördük sizdən, təşəkkür edirəm, əziyyət çəkib gəlmişsiniz. Sərgi ilə bağlı onu deyə bilərəm ki, bildiyiniz kimi xeyirxah yöndə olan bir sərgidir. Bu sərginin də təşkilatçısı özüməm. Bu sərgini etməkdə məqsədim yəni ondan ibarətdir ki, gənclərimizi daha çox gənclərimizə stimul vermək, onları ruhlandırmaq, onların əl işlərini cəmiyyətə tanıtmaq, göstərmək. Yəni əsas məqsədim bundan ibarət olub. Sərginin davamı olacaq.
Əlbəttə ki, sərgini fikirləşirik ki, bundan sonra bu kimi layihələr daha da genişlənsin. Respublikamızın digər bölgələrində olan gənclərimizi, sağlamlıq imkanları məhdud olan gənclərimizi tapaq, yönləndirsinlər bizim təşəbbüs qrupunun gəncləri yönləndirsinlər mənə. Gedək, görüşək, onların nə işlər, hansı əl işləri olduğunu müəyyənləşdirək. Ondan sonra növbəti sərgimizi artıq regionlarda eləməyi mən nəzərimdə tutmuşam. Bu sərginin keçirilməsində kimlər sizə kömək edib? Maddi cəhətdən dostlar kömək etdilər. Onlar daha doğrusu çox yardım etdilər. Sağ olsun, hər birinə təşəkkür eləyirəm. Amma mənəvi olaraq yenə də öz ideyam olduğuna görə mən öz işimi yekunlaşdırmağım üçün hər bir işdə çalışdım ki, özüm tək olum və öz işimi planlı şəkildə yerinə yetirim. Sevinç xanım, niyə bəs sağlamlıq imkanları məhdud olan gəncləri seçdiniz? Bildiyiniz kimi internet dövründə yaşayırıq. Ən gözəl tanışlıqlar da, yəni insanlar bir-birini yaxınlaşdıracaq məsafələrdə məhz internet vasitəsilə olur. Sosial şəbəkələrdə aktiv olduğumdan mənə müraciətlər olunurdu. Sevinç xanım, biz istəyərdik ki, bizim də sərgimiz təşkil olunsun. Çünki mən bundan əvvəl digər bir xeyriyyə aksiyasında təşkil eləmişdim. Kimsəsiz uşaqlar, valideyn himayəsindən məhrum olan uşaqların xeyriyyə konsertini təşkil eləmişdim və oradan artıq ətrafımda insanlar var idi. Onlar müraciət elədilər ki, Sevinç xanım, biz də istərdik ki, bizim də sərgimiz keçirilsin və mən fikirləşdim ki, bu sərgini necə eləmək olar ki, həm auditoriyamız böyük olsun, həm də ki, bizim bu iştirakçılar sərbəst burada iştirak eləyə bilsinlər. Sosial şəbəkələrdə sorğu verməyə başladım və gördüm ki, bu dostların da digər dostları qatılmaq istədi və beləliklə bir komanda şəklində bunlar toplandılar. Və də bildiyiniz kimi bu həyatda mənəviyyat daha önəmlidir. İnsanlara mənəvi dəstək olmaq lazımdır. Əgər onlar bu sərgidən qürur duyursa və stimul alacaqlarsa, bunu keçirtmək, bunu təşkil eləmək artıq təşkil eləmək üçün artıq hər hansı bir səbəb çətinliyi bizə görsənməməlidir. Çünki onlar bizim dostumuzdular, insandılar. Yəni bizim borcumuzdur. Bizim dostlarımızdır, qardaşlarımızdır, Azərbaycan vətəndaşlarıdır. Onların istəyini yerinə yetirmək mənim üçün həqiqətən də bir şərəf və qürur verici bir şeydir. Xeyriyyəçi kimi, təşkilatçı kimi bugünkü gənclərimizin xeyir işlərinə olan münasibəti sizi qane edir? Düzünü desəm, gənclər çox zəifdirlər nə barədə. Onların nədənsə maraqları çox azdır. O səbəb də belə göstərirlər ki, dələduzlar var, sanki aldanıblar, bu yolda bunları cəlb eləyən bir aksiyalar olmayıb indiyənə qədər. Amma mən çox çalışıram ki, şəxsən də olsa söhbətlər edim, bu yöndə təşəbbüskarları özümə cəlb edim, mən ətrafımda birləşsinlər, birləşək bu yöndə işlər görək. Çox təəssüflər olsun ki, sosial şəbəkələrdə bəzi dələduzlara görə həqiqətən keçirilən xeyriyyə işlərindən də geri qalan var. Amma buradan səslənib demək istəyirəm ki, dostlara, dostlar, yəni bir az da güvənmək lazımdır, inanmaq lazımdır, insanlara şans vermək lazımdır. Bu kimi işlərdə yaxından maraqlanmaq lazımdır. Sadəcə olaraq bir elan kimi, bir reklam kimi ötüb keçməmək lazımdır. Çünki burada insan həyatından söz gedir və insanın duyğularından, insanın maraqlarından söz gedir. Bu, insana aid olan bir bölümdür. Bir də bir şey demək istəyirəm ki, bildiyimiz kimi psixologiyada da belə bir şey var ki, vicdan ailədən formalaşır. Bu instinkt deyil. Bu ailədən, tərbiyədən formalaşan bir şeydir ki, bunu ailələr aşılamalıdırlar öz evladlarına ki, yəni xeyriyyə işləri ilə məşğul olmaq lazımdır. Xeyir işlər görmək lazımdır. Cəmiyyətə layiqli övlad olmaq lazımdır. Çox istərdim ki, gənclər mənim ətrafımda daha çox, nəinki mənim, yəni digər xeyriyyəçilərin, digər təşkilatçıların da ətrafında daha çox gənclər toplansınlar. Məsələn, mən bu işi görəndə bu yaxınlarda metroda
Hətta metroya enib özüm dəvətnamələri paylayırdım, gəncləri cəlb eləyirdim. Nəsə bir az ögey münasibət var idi. Aha, nəsə belə bir münasibətlər heç xoşum gəlmədi sözün düzü. Çünki gənclərimiz buna dəstək olmalıdırlar. Bu bir mənalı şəkildə dəstək olmalıdırlar. Çünki biz bunları Azərbaycan vətəndaşları üçün eləyirik. Ayrı seçkilik qoyulmamalıdır. Bildiyiniz kimi yəni heç bir ödəniş etmədən bu sərgiyə dəvət olunurlar. Haradasa gedirlər, əyləşirlər, 3 manat, 5 manat xərcləyirlər, amma nədənsə bu kimi işlərə maraq göstərmirlər. Çox xahiş eləyirəm bütün dostlarımızdan, bütün gənclərimizdən. Yəni bu kimi sahələrdə bir-birlərinə yardım etsinlər. Vaxtlarını boş-boş yerlərdə, boş-boş sahələrdə itirməsinlər. Sosial şəbəkələrdən faydalı istifadə etsinlər. Yəni bu kimi tədbirlərin təşkil olunmasında məhz sosial şəbəkələrdən istifadə etsinlər. Qruplar yaratsınlar. Çünki biz bir-birimizə kömək eləməliyik. Mən bunu yəni bir mənalı olaraq özümdə qanun kimi artıq fikirləşirəm ki, hər bir insan bunu özünlüyündə qəbul eləməlidir ki, insanlar bir-birinə yardım etməlidirlər. Bir az yaşlı nəsil isə nədənsə şikayət eləyir ki, uzaq yol var, yaxın yol var, gələ bilmirik, nə eləyə bilmirik. Bu kimi bu yaşlı nəsillə də bu kimi problemlə qarşılaşıram. Amma mən hər bir sahəyə dəvətnamə göndərmişəm. Təsəvvür eləyin, ticarət mərkəzlərindən tutmuş ta tələbələrə qədər, ta yolda gördüyümüz, yəni hər yolda gördüyüm hər bir sahənin işçisinə qədər mən dəvət eləmişəm. İstər hüquq mühafizə orqanları olsun, istər incəsənət sahəsi olsun. Hər bir sahədə mən insanları dəvət etmişəm və bunu etməkdə də məqsədim odur ki, sırf insanlar bir yöndə olan, məsələn, tək universitetlər bundan məlumatlı olmasınlar. Tək, məsələn, xəstəxanalar bundan məlumatlı olmasınlar. Hər bir sahədə dəvətnamələri şəxsən özüm və təşəbbüs heyətinin üzvlərindən dəvət eləmişik, paylamışıq, səfirliklərə müraciət eləmişik, yəni dəvətnamələr göndərilib. Digər fondlara, Azərbaycanda olan qeyri hökumət təşkilatlarına, yəni hətta belə bir şey deyim, mən 1-2-3 gün bundan əvvəl bir marşrut şoferi, belə deyim, sürücüsünə də dəvətnamə verdim. Çünki mənim prinsipim bu idi ki, Bakı şəhərində olan hər kəs, hər bir sahədən asılı, sosial mənsubiyyətinə asılı olmayaraq, hər bir insan bu layihədən ən azından bu işdən xəbərdar olmalıdır. Bu qədər. Çox sağ olun. Anadoluda çox ibrətli bir söz var, tükü bitməmiş yetimin haqqını yemək. Özü də bu söz çox ağır günah mənasında işlədilir. Yetim, kimsəsiz, cəmiyyətin, fərdlərin sınağıdır, imtihanıdır. Bir məmləkətin bütün yeraltı, yerüstü sərvətlərində hər kəs kimi kimsəsizlərin də haqqı var. Yəni, imkan sahibi olan biri insanların haqqını yeyirsə, ağır günahdır. Əgər o, kimsəsizlərin də haqqını yeyirsə, vəziyyət daha da ağırlaşır. Bəli, hər kəs öz vicdanına baxsın, öz aqibətini düşünsün. Sonda gənclərimizdən xahiş eləyirəm ki, bu kimi tədbirlərin təşkil olunmasında yaxından iştirak eləsinlər. Özlərində kompleks olmasın ki, ay mən durub dəvətnamə paylayacağım, ay mən durub birdən çağıraram, kimsə gəlməz, iştirak eləməz. Bu kimi kompleksləri özlərindən götürsünlər və bu kimi işlərdə daha yaxından, daha sidqürəklə iştirak eləməyə çalışsınlar. Öz ətraflarına, dostlarına, evdə əgər uşaqlar varsa, uşaqlarına bu kimi fikirləri aşılasınlar və bir daha hər birinizə təşəkkür eləyirəm və demək istəyirəm ki, çox xahiş edirəm, bu kimi sərgilərdə, bu kimi xeyriyyə işlərində yaxından iştirak edin və övladlarınızı gətirməyi unutmayın. Çünki onlar sizin hər addımınızı izləyir və bu onların bu kimi xeyriyyə işlərində iştirakınız onların düşüncəsində çox yaxşı bir valideyn obrazı kimi sizi hər zaman xatırladacaq. Çox sağ olun, bir daha təşəkkür edirəm.